su, ot, yel, torpaq. Yox, söhbət Novruz bayramlarından getmir. Son illərdə çox populyarlaşan alternativ enerji mənbələrindən gedir. Günəş şüalarından, suyun axmasından, küləyin əsməsindən insanlar enerji əldə edə bilir. Və bu mövzu artıq 20 ildən çoxdur ki, avtomobil industriyaya da aid olub. Məhz 1997-ci ildə Toyota markasının konveyerindən ilk hibrid avtomobil çıxır. İllər keçir, mühərriklər düzəlir və artıq Prius, Corolla, Camry, CHR, RAV4, Yaris və nəhayət 2001-ci ildə Toyota Highlander məhz hibrid versiyasında. 4-cü nəsil Toyota Highlander məhz 2019-cu ildə konveyerdən çıxır. Üstündən bir il keçir, 2020-ci ildə artıq Azərbaycana daxil olur. Biz tərəfdən sınaqdan keçirir, gün ərzində təxminən 100-150 km məsafəni hədd etmişik və tək yox, məhz 7 nəfər, 2 ailənin üzvləri bir avtomobildə səyahəti, qısa bir səyahətə çıxmışdıq. Üstündən bir ildə keçir, eyni Kuzada, amma artıq 2,5 litrlik hibrid mühərriki bazara daxil olur. Gün ərzində bunu da sürüb sınaqdan keçirdəcəyik. Üst tərəfdən yeni Toyota Highlander RAV4-ün böyük qardaşına oxşayır. Qabaqda frontal kamera, park radarlar, duman əleyhinə faralar və xüsusi loqotip. 3 sıra oturacağına malik olan bu avtomobilin hündürlüyü 1730, uzunluğu isə 4950 millidir. Rahat 7 nəfər yerləşir. Güzgülərin də altında kameralar var. Avtomobilin arxasında LED işıqlarından təchiz olunub stoplar, 4 ədəd park radarlar var, 2 ədəd kamerası var, hansı ki biri monitora, biri güzgüyə qoşulub, bir kameranın üstündə yuyucu var, təsəvvürünüzə gətirə bilirsiniz, və arxa qapının üstündə şüşə, həmin şüşə qızdırıcı ilə təchiz olunub və xüsusiyyəti nədən ibarətdir? Şüşə təmizləyən altında belə qızdırıcı var. Qış vaxtı bunu belə ayırmağa ehtiyac olmayacaq. Keçək baqaj hissəsinə. Bir düymə ilə açılır. Üçüncü sıra oturacaqlarını görə bilirsiniz və bunların bel hissəsi tənzimlənir. Özünüzə rahat formada saxlaya bilirsiniz. Lazım olmayan halda bunları ümumiyyətlə qatdalaya bilirsiniz. Və budur, böyük həcimli baqaj. İstehsalçı bu avtomobili məhz ailəvi avtomobil kimi təqdim edir və bu həqiqətdir. Oturmuşam ikinci sırada, burada 3 zonlu klimat kontrol, oturacaqların qızdırıcısı, soyuducusu və aşağıda 2 ədəd USB çıxış var. Gedərkən avtomobildə telefonunuzu çarj edə bilərsiniz. Sürücü üçün ilk olaraq sükan. Sükan tənzimlənir, yuxarı, aşağı, özünüzə tərəf, özünüzdən bərkidirsiniz. Qış vaxtı sol tərəfdə ayrıca bir düymə var. O düyməni basarkən sükanı qızdıra bilirsiniz. Sükanın arxasında olan pərilər. Pərilərdən yararlana bilirsiniz. İşdir, sizə normal drive-dan, sport rejimində sürmək lazımdırsa, D-dan S-a keçirdirsiniz və bu pərilərdən yararlanaraq sürət qutusunu dəyişdirə bilirsiniz. Ondan sonra sürücü üçün 3 rejim, sport, normal, eko rejimlər mövcuddur. Oturacaqları tənzimləyəndən sonra yuxarı, aşağı, bunun qızdırıcısı, soyuducusu da mövcuddur və yerinizi rahatlayandan sonra iki düymədən yararlana bilərsiniz. Bunlar memory paket düymələrdir. Yəni iki ayrıca sürücü üçün bu düymələr mövcuddur. L1 və L2. Tural, təklif edirəm biraz sürək. Hə, mütləq yola çıxmaq lazımdır. Çünki mən həm də sərnişin kimi baxmaq istəyirəm. Adətən sükan arxasında olanda başqa bir şey hiss edirsən. Çünki istehsalçı daha çox
sürücü yönümlü olur. Aha, ama sərnişin tərəfini fikirləşmək lazımdır. O yüzden ilk şey deyən olur ki, ayaq məsafəsi ön hissəyinə, ön sərnişin üçün kifayət qədər genişdir. Hətta burada oturacağı hələ qabağa verdiyin nə qədər versək də belə yerimiz qalır da. Daha rahat edib, bu uzun səyahətlər zamanı ayağı uzadıb rahat istirahat edə-eləyə getmək üçün kifayət edəcək. Amma sən çoxdan Toyota sürürsən də. Yəni sən Toyota'nı daimi müştərisisən. Toyota'nın həvəskarıyam. Həqiqətən. Niyə Toyota? Arxayınam. Yəni Toyota'nı sürərkən əminliklə deyə bilərəm ki, bu avtomobillə heç bir şey yolda baş verməyəcək. Halbuki istər şəhərdə, istər şəhərdən kənar, istər trasta, istər yolsuzluq şəraitində bir dəfə də olsun ki, Toyota məni darda qoymur. Olmuyor belə bir şey. Ona görə tam rahatlıqla deyə bilərəm ki, Toyota sevənlər, Toyota həvəskarları yeni modelləri, yeni avtomobilləri dəyişərkən heç də peşman olmaz da. Yəni, adətən bizdə məhz Toyota ona görə alınır ki, uzun müddətli sənə qulluq edəcək bir avtomobildir. Sən illərlə bu avtomobili sürəcəksən, sadəcə bu rutin servisdən savayı digər əlavə xərclərin çıxmayacaq. Elə deyil, elə deyil. Çünki mən Toyota heç sürmürəm. Sürmüşəm testlərdə də, belə maşınların arasında Toyota olmadığına görə bu mənə maraqlıdır. Misal üçün, Highlander alan nə odur? Highlander alan çoxlu yer. Yəni, onu ilk olaraq onu dərk eləmək lazımdır ki, çünki mənim ilk test drive-ımda biz iki ailəni bir avtomobilə otuzdurub, səyahətə çıxmışdı. Təqribən belə gedirdilər. Xeyr, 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 tam rahat. Arxada uşaqlarımız, ikinci sıra uçuracaqlarında 3 nəfər, mənim dostum və mən. Və rahatlıqla, belə deyək də, yay vaxtı idi. 3 zonlu klimat kontrol işləyir, rahatlanmırsan, öz yerini tənzimləmirsən və idarə edirsən avtomobili. Hətta idarə edirsən demişkən, bu dəqiqə deməli, əsas mühərrik işə düşdü. Çünki sürət artıq 80 kilometrə yaxınlaşır. Bu vaxta qədər elektrik mühərrikin hesabına avtomobil idarə olunur. Və bu, məncə bu çox böyük bir üstündür. Müəyyən məsafələrdə də qənaiyyətdir, hə? Əlbəttə, əlbəttə. Keçən il sən də, mən də bu avtomobili idarə etmişdim. Mən daha çox idarə etmişdim. Mən ölçdüm, təqribən 300 kilometrə yaxın biz yol getdik və orta hesabla 9,6 litr 100 kilometrə benzin xərcləyirdi, işlədirdi. Burada isə, yəni mən öz təcrübəmlə rahat deyə bilərəm ki, 5,8-6 litr civarında deməli, RAV4 işlədir. Bu işlədir yarım litr, 1 litr çox. Yəni 6 litr, 7 litr arasında 100 kilometr bu boyda avtomobil üçün məncə çox gözəl nəticədir. Amma mən Corolla-nı sürəndə EV moddan testə çəkdiyim zaman burada da hiss elədim. Yəni elektromotordan motora keçid çox yumuşaq başlayır və sən heç bir belə şeyi hiss eləmirsən. Sanki musiqi olsa sən onu dərk edib başa düşmürsən. Musiqiyə qayıdarkən bu avtomobildə GBL sistemlə təchiz olunan multi deməli belə deyək də monitor var və həmin monitor 11 kolonkaya səsi paylayır. Üçüncü sırada var, var məsələn, uşaqları qoymuşsan. Var, var, var. Həm də ki, buradan tənzilləyə bilirsən. Əgər uşaqlara mane olursansa, kolonkaların sayılarını azaldıb ancaq qabağa ötürə bilirsən. O funksiyada var, sınaqdan keçirmişik. Bunu da vurgulamaq lazımdır ki, hal-hazırda gördüyün bu monitor, deməli, CarPlay dəstəkləyir və səndə olan, belə deyə, mobil telefonda olan proqram təminatının hamısını bu monitora qaldıra bilirsən. Bunun üçün cəmi bir düymə var, onu aktivləşdirirsən və monitorda, deməli, telefonun, smartfonun üzərində olan, ekranda olan bütün məlumatın hamısını ötürə bilirsən. Mirrorlink, biz təzə Land Cruiser Prado onu çəkmişdim, orada da Mirrorlink var idi və audio kitab olsun, YouTube olsun və s. hamısını atabilirsən bura və buradan izləyirsən. Bildiyin kimi, hələ ki, Azərbaycan xəritəsi Toyota ailəsinə hələ məxsus deyil, yəni əlavə etməyiblər. Amma ona baxmayaraq, Waze, deməli, Google Map, Yandex Kart olsun, hamısını telefonda əgər quraşdırmışsansa, avtomatik monitorda onu görüb izləyə bilirsən, hətta səsi də deyirsən ki, 300 metrədən sonra sağa dön, sola dön falan elə, hamısını onu sənə deyir, rahatdır. Bizə daha çox bu belə şeylərə diqqət eləmirlər, amma o önəmli məsələdir. Ya. Sən bir var, sən telefonda gedirsən, baxırsan, bir dənə baxma, hara dönəcək? Çünki telefonun ekranı balacadır, sənə o qədər rahatlıq vermir. Burada isə bir dənə USB şeylə əlaqə saxlamaq üçündür. Yəni, telefonu qoşmaq, Mirrorlink üçündür. Bəli. İki dənə USB isə
məhz şarj etmək üçün. Mən sənə 3 dənə 100 binin bax bir yerdə olmalı əslində plusudur. Yəni bütün telefonlar var, hamısını qoyursan bura. Mən sənə bir üstünlüklə də məlumat verim. Qoltuq altında burada Opa. Wireless charge da var. Yəni sən istənilən zaman əlləri telefonun belə bir imkanı varsa, var. Ona qoyub aktivləşdirə bilirsən. Yəni bir dənə qalır. Mən babam uyumurdum. Ya Allah, götür. Bunu Aha. yandırdın. Yox, belə olur. Vəssalam. Çö. Ha. Bir belə bağladın, getdi. Ha, bunu görməmişdim mən, bunu bilmirdim. Çox, çox, çox yaxşı ha. bir şeydir. Amma hibridin bizdə marağın çoxalması əslində yaxşı bir şeydir. Çünki ekoloji vəziyyəti nəzərə alsaq və Azərbaycanın avtoparkının bir 70% köhnə avtomobillərdən ibarət olduğuna görə yeni hibridlərin alınması həm avtopark təzələnir, həm də avtopark yaşıllaşır. Və mən hər zaman efirdən danışanda deyirəm ki, mən özümdə bir pis hiss yaranır ki, mən xaricda arxada olan adamı zəhərləyirəm. Bəli, həqiqətən də elədir. Hə, amma düşünəndə görürsən ki, həqiqətən sən onu zəhərləyirsən. Amma hibrid sürsən yox. Ha, hibrid sürsən yox. Xaricda dayanıb yüngül elektrikdir də, yüngül elektrikdir. Belə özün üçün hərəkət edirsən. Xaricə yaxınlaşırıq. Sürətimiz azalır və bu mənə imkan yaradır ki, sol tərəfdə, sol əlimin altında olan bütün düymələri bir də izləyim. Hı-hı. Burada solda faraları yuxarı aşağı tənzilləyə bilirəm. Nə üçündür? Arxada insanlar oturarkən və yaxud bagaja Hı-hı. ağır bir yük qoyanda avtomobilin arxa hissəsi yatır, burnu qalxır. Hə. Və sən başlayırsan göyə vurmağa, sənin işıqların başlayır göyə vurmağa. Burada düymə ilə onu azalda bilirsən, aşağı Hı-hı. sala bilirsən. Ondan sonra faraların yuyulması düyməsi. Hı-hı. Məhz bu faralı yuyulması düyməsi arxada olan kameranı da yuyur. Təsəvvür gətirə bilirsən. Oydan, yoxsa mən hər dəfə düşürəm. Hər dəfə çıxırsan barmağına təmizləməyə ehtiyac yoxdur. Düyməni bassın var. Ondan sonra deməli bagajı aça bilirsən düymədən. Sükanın qızdırıcısı var. Bir palajendədir. Deməli yandırırsan isti verir, söndürürsən soyur və view düyməsi. Bu unikal bir şeydir. View düyməsinə basarkən monitora fikirlə 360 dərəcə 360 dərəcə yanında nələr baş verirsə hamısını görə bilirsən. Parkovkada, dar Bakı küçələrində bu çox önəmli bir şeydir. 360 dərəcə ümumiyyətlə avtomobil sənayesinin ən yaxşı kəşflərindən biridir. Yüklə yaxınlaşırsan avtomobilə, əllərin doludur, açarın cibindədir, yükü yerə qoymursan, açarı çıxarmırsan, maşını açmırsan, yaxınlaşdın, ayağınla deməli, bagajın altında orada xüsusi bir yer var, sensor var. Ayağını gətirib uzaqlaşdıran kimi o səni tanıyır, açarı hiss eləyirsə, yəni avtomobilin yaxında olsa, bagajı özü açır. Yəni onun xüsusi yeri var, yoxsa belə ayağı belə. Bəli, orada bir xüsusi yer var. Belə deyək də avtomobilin ortasından bir az sağda, belə deyək də səs boğucusunun yanında bir sensor var. Ayağının yanından aparıb gətirən kimi bagaj özü açılır. Keçilər qoydun, düymə ilə bastın, bagaj bağlandı. Gəldin, oturdun avtomobilə. Kimisə gözləyirsən, bayaqları dediyim kimi, yandırdın kondisioneri, mühərrik işləmir, kondisioner işləyir. Avtomobilin içəri sərindir. Charge lazımdır, akkumulyatorun telefonda düşür, azalır, qoydun, zaryatkanı yığır. Həmən ərəfədə vacib zəngin varsa, kimdənsə nəsə e-mail oxumalısan, nəsə kiməsə yazmalısan, nə bilim, nəyisə səsləndirməlisənsə, Kar Avtoplay-a qoşursan, wireless artıq qoşa bilirsən. Qoşandan sonra istər telefonu, istər avtomobili, burada bir düymə var, səslə idarə edə bilirsən. Gələn mesajları, mən artıq bunu sınamışam, gələn mesajları avtomobil oxuyur, real olaraq oxuyur. Rus dilini, ingilis dilini tam sərbəst başa düşür və başa düşüb onu sizlərə səsləndirə bilir. Və sən idarə edə bilirsən. Lazım olan zəngləri edə bilirsən. Bu dediyim 11 kolonkadan o tərəfdə olan insanın səsini eşidə bilirsən. O səni sərbəst eşidə bilir. Burada 2 ədəd mikrofonlar var. Rahat danışa bilirsən. Şey olmur da. Nədir? Deyin, eşitmirəm. Yox, yox, yox. Tam rahat. Tam rahat. Sən məsələyə həm də iqtisadi yanaşmaq lazımdır. Çünki avtomobil alışı ailənin büdcəsində bir boşluq yarada biləcək iqtisadi bir qərardır. Sən onu elə-belə vermirsən, getdim özümə maşın aldım. Sənin büdcəndə bir müəyyən qədər məbləğ var. Sən o məbləği xərcləyəndə
elə bir şeyə xərcləməlisən ki, o hər zaman sənin büdcəndə deşik yaratmasın. Düzdür, yəni alırsansa bu sənə qulluq eləməlidir. Uzun müddətlə sən ancaq bunun arxasınca qaçıb orasını burasını yığacaqsansa, bu iqtisadi səmərəli qərar deyil də. Amma indi Toyota sürənlərlə çox ünsiyyətli oluram. Çünki bir neçə hibridlər falan çəkəndə onlar öz təcrübələrini bölüşürlər. Yəni iqtisadi səmərəli avtomobil alırsan da, bu səni həyatının müəyyən bir dövründə artıq xərclərdən qurtarır. Qurtarır, bəli. Uzaqlaşdırır. Ha, uzaqlaşdırır. O baxımdan ha. Yəni məncə avtomobil alan zaman onun bir iqtisadi xeyirlərini də düşünün. O zaman hibridə yönələcək və ailənizin bütün üzvlərini qane edəcək bir avtomobil almış olacaqsınız. Kifayət qədər də arqument məncə dediyi bu. Bəli, bəli. Kifayət qədər səbəb dedi ki, səbəb dedi ki, niyə? Niyə, hə. Hə, Tural, bir saatdir ki avtomobili sürürük. Təsiratların? Mən adətən avtomobilin dizaynına baxıram. Nəyə görə? Çünki axında fərqlənməlidir avtomobil. Yəni, monoton, ştamp avtomobil xoşlamıram. Dizayn mənim xoşuma gəlir. Nəyə görə? Çünki burada çoxlu xət şeyləri yoxdur. Yəni, minimalistik bir dizaynı var. Kənardan baxanda və ya arxadan və ya öndən baxanda ilk növbədə bilirsən ki, axında sənin avtomobilin seçiləcək. Daha sonra salonun dizaynından, interyerdən danışırsa, çox ergonomikdir. Yəni sükan arxada olduğun zaman əlini çox uzatıb belə əyilən bir şey olmur. Yəni əli açdığın, diqqətin yayınmadan bütün multimedianı və ya havalandırma sistemini idarə edirsən. Yəni bu baxımdan mənim çox xoşuma gəldi. Bir də işıqlar, yəni sutkanın qaranlıq vaxtında həm ön, həm də arxa işıqlar çox yaxşı vizual olaraq effekt yaradır. Mənim çox xoşuma gəldi. Mən daha çox rahatlıqdan danışardım. Hiss olunur ki, Camry-nin bazasında hazırlanıb bu avtomobil. Yəni sanki rahatlığı yolsuzluğu şəraitdə idarə etmə avtomobillərinə cəmləşdirib bir unikal bir avtomobil yaradıblar. 7 nəfər rahat otura bilir. Hamı sərbəst sözünü hiss edir. İkinci, üçüncü oturacaq oturacaqlarında daha doğrusu USB çıxışlar falan, yəni hər şey. Yani uşaqlar 30'dur orada işte. Uşaqlar 30'dur, rahat özləri üçün şeylənsinlər belə deyək də. Həm də ki, üçüncü sıra ehtiyac olmayan halda böyük bagaj əmələ gəlir. Yani, məncə yaxşıdır. Əslində, ailənin tam belə şəhərdən kənar səyahət üçün ideal bir avtomobildir. Üstəgəl, işdən evə, evdən işə gedəndə də ola bilsin ki, yol üstü İş yoldaşları da götürəsən, pandemiya falan orada çox sıxlıq olmasın, ara məsafəsi rahatlıqla gedə bilərsən. Məncə ailə seçimi və dost tanışla səyahət seçimində yaxşı maşınlardan biridir. Bax, biz səninlə keçən il eyni avtomobili 3.5 litrlik benzin mühərrikini sınaqdan keçirmişdik. Mən səhv etmirəmsə, sən onu test drive-ı məhz trackdə sürmüşdün. Mən isə rayona getdik, gəldik bu avtomobildən, ailəvi olaraq rayona getdik, gəldik. Mən düşünürdüm ki, bu yeni növ mühərrik, hibrid mühərriki benzindən zəif olacaq. Amma praktika göstərir ki, eyni şeydir. Daha sakit, daha qənaətli. Sakit olması önəmlidir ya. Yəni həyətdən sən sakitcə çıxıb gedə bilirsən. Onun üçün EV moddan istifadə edirsən, bəli. Və yeri gəlmişkən axında duranda da sakitcə önəmlidir. Görsən ətrafında maşınların çox böyük səs olması şəhərdə də səs çirkliyi yaradır. Bəli. Burada Yaponlar xüsusi önəm veriblər ki, şəhər mühitinin keyfiyyətini aşağı salmaq lazımdır. Maşın mühərriki daha azdır, işləməlidir, sakit işləməlidir ki, digər insanları narahat etməyəsən. Yəni özündən başqa digərlərində fikirləşirsən bu maşın alanda. Tam razı. Alardın? Alardım, amma daha fərqli rəngdə. Mənim üçün əlvan rəng, yəni göy, yaşıl, başqa rəng seçimləri varsa, həmin o seçimə uyğun olaraq alardım. Çünki mən özüm ekoloji avtomobillərin tərəfdarıyam. Özüm də istəyərdim ki, tam elektrikə keçim. Amma bilirsən ki, bizdə o elektrik yükləmə məntəqələrinin... Hələ ki. Hə, sayı çox azdır, ona görə əlində adaptor gəzmək istəmirəm. O baxımdan hibrid şəhərin sıx hərəkət küçələrində və digər yerlərində ən əlverişli hal-hazırda ekoloji avtomobildir. Almaq olar. Rəngi qayıdarkən ağ elə ağ demək. Yenə də təşəkkür edirik, çox sağ olun. Mən təşəkkür edirəm. Sağ olun.